Angliya parlament əzaları 8-ci iyul peyşəmbə günü hökumətdən Xitayının Şərqi Türkistanda Uyğur və başqa azsanlıq millətlərini bastırışıqa qarada teximu kəskin hərəkət qolunışını tələb qıldı. Bula 2022-ci illik Beycin Qışlıq Olimpik tənərəkət müsabıqısını qısmən bayqıt qılış və paxta soldısını çəkləş qatarlıqlarını öz işə qalıdı. Angliya parlamenti taşqışlar komitəsinin dokuladı da bir qatar təvsiyələrini oturuq qoyğan bulub, bula Johnson hökumətini 2022-ci illik Beycin Qışlıq Olimpik tənərəkət müsabıqısını qısmən boyqut qılışqa dəvət qılış, minətlər və əziz mehmanlarını içiliş və yibiliş mürasımğa əvətməslik, Angliya şirkətlərini Beycin Qışlıq Olimpik tənərəkət müsabıqısını qollamaslıq və ilan bərməsliqə dəvət qılış qatarlıqlarını öz işə qalıdı. Amerika armiyasının bir yuxarı dərəcəlik axbarat əməldarı, Amerika əməldarları və parlament əzalarından Xitay elib gələn təhdidə əstaydıl müamilə qılmasılığı mümkünlüğünü qaqlandırdı. Ötən bir yılda Amerika Hindi Tiniç Okyan Qomandanlıq Ştabi, Amerika Dövlət Müdafiə Ministerliği və Axbarat Orqanları Xitayının könsürü küçü vatqan hərbi küçünün təhdidi, tor boşluqdaki dadil hərəkətləri və təkəbbür casusluq hərəkətləri doğrusunda daim agahlandırıb gəldi. Amerika Hindi Tiniç Okyan Qomandanlıq Ştabi Axbarat Bölümünün başlığı Arq Səb Admiral Michael Stodman bu agahlandırışlarının yetərlik əməsliqinin ənsirəydiğanlıqını bildirdi. Amerika Türkiyənin Suriya öhdəçi cəngçilərini Afqanistanlığa əvəz edganlığı haqqıdakı qarışlığa inkas qaytardı. Amerika Dövlət Müdafiə Ministerliqinin bayanatçısı özünün bu əyibləşlərini cəzimləşdirilməyidganlığını, əmma Kabul aerodromunun bexətərliqiga kapalətli qılıdığan qısımlarının çoxum xəliqara qanunlığa boysunuşu gərəkliqini etdi. Türkiyənin Afqanistanlığa Suriyəlik öhdəçilərini əvəz edganlığı haqqıdakı qarışla Suriya Kişilik Hüquqlu Küstüş Təşkilatının torbitidə oturğa çıxan idi. Hindonoziyadagi Sinovac vaksinasi emlangan va Sinovac usulida tajriba olib borgan pishqadam tibbiy xodim Xitoy virusi bilan yuqumlanib qazo qilgan. Buning bilan Xitoyda ishlangan Sinovac vaksinasining koronavirusining delta turiga qarshi unumlik yoki emasligi savol belgisi paydo qildi. Egillanishcha Hindonoziyadagi Sinovac vaksinasi usulida tajriba olib borgan tadqiqotchi Nauliyasi Jafri Pashtiyar COVID-19 sababidan qazo qilgan. Hindonoziyada dövlət miqyasında Sinovac vaksinisi qullanılğan bulub, koronavirusi səbəblik ölgənlər nisbətinin yuqarı buluşu diqqət tartmaqda. Amerika əskərlərinin çəkinişi bilən Afqanistandakı bexətərlik boşluğu bu rayonda əndişi payda qıldı. Talibandan qaçqan mıngı yıqın Afqanistan əskəri Tacikistanğı panaqlandığından kən Tacikistan prezidenti İmam Ali Rahmanın 20 min əskərini Afqanistan çıqırsığa əvət şaqıda buyruq çürgənliki bildirildi. Yaponiya Olimpik Ministri Tamayo Marukawa 23-ci iyul Tokyoda başlanışı planlandığan Olimpik tənərkət müsabıqısının şəhərdəki Xitay virusi vəqələrinin köpəyici səbəbədən tamaşı binlansız ötküzülğanlıqını ilan qıldı. Yaponiya Baş Ministri Yoshihide Sugamo Olimpik tənərkət müsabıqısı məzgilədə Tokyoda ciddi halət ilan qılındığanlıqını bildirdi. Şərqi Türkistan sürgündə hökuməti 5-ci iyul ürümçi qırğınçılığını xatırlayış və Xitay təcavüzçilərinin Şərqi Türkistandakı Uyğur qatarlı xalqlərə qılıyotqan qırğınçılıqlara qarşı duruş bilan birgə xalqara cəmiyyətin yardım soruş məqsədə dünyəvi namayış orlaşdırğan idi. Bu münasibət bilan 7-ci ayın 4-cü günü Yaponiyanın Tokyo şəhərindəki Yaponiya baş ministr oturuşluq binasının aldıda Yaponiya hökumətindən yardım soruş üçün Şərqi Türkistan xalq cəmiyyətinin təşkilləşməsi bilan namayış elib bardı.